Salam aleykum dostlar, axşamınız xeyir. Bugün mən Stavropoldayam və bugün sizi möhtəşəm musiqili bir fəvvarə ilə tanış edəcəyəm burada. Gedək dalışa. Deməli, Stavropol şəhərinin ən gözəl və ən maraqlı məkanlarından biri sayılır bu fəvvarə, musiqili fəvvarə və bu haqqda danışacağam sizlərə. Əgər siz şəhəri ziyarət etməyi düşünürsünüzsə, ümumiyyətlə bu şəhəri, buranı mütləq görməlisiniz. Bu fəvvarə yalnız su ilə deyil, həm də ki, işıq və musiqini özündə unikal olaraq birləşdirərək daha bir gözəl aura yaşadır insanlara. Bunu da qeyd edeyim ki, Stavropolda musiqili fəvvarə şəhərin əsas meydanı Lenin meydanında yerləşir. Hal-hazırda biz buradayıq və bu fəvvarə şəhərin simvollarından biri hesab olunur. İllərdir həm yerli sakinlər, həm də turistlər tərəfindən böyük maraqla izlənilir. Fəvvarənin yaradılması və dizaynı şəhərin abadlıq işlərinin bir hissəsi olub və müasir texnologiyalar əsasında qurulub. Bunu da qeyd edeyim ki, bu olduğumuz ərazidə fəvvarənin olması ilə yanaşı, bundan əlavə olaraq böyük bir park sahəsi var və bura gəzinti üçün həqiqətən çox ideal bir məkandır və ətrafda yerləşən kafelər, restoranlar burada istirahət etməyə daha gözəl imkanlar yaradır. İnsanlar fəvvarəyə yaxın oturub möhtəşəm mənzərənin dadını çıxara bilirlər. Xüsusilə yay aylarında burada çoxlu turist və yerli sakinlər toplaşır. Burada həm ailələr, dostlar, qruplar və tək gəzən insanlar üçün gözəl istirahət mərkəzlərindən biri sayılır.
Və burada mən sizlərlə yavaş-yavaş sözü yekunlaşdırmaq istəyirəm. Sadəcə olaraq izləyə bilərsiniz də şu videonu. Hər birinizə xoş izləmələr arzulayıram. Əgər sizə Avropalı yolunuz düşərsə, mütləq musiqili fəvarəni izləməyi, ziyarət etməyi unutmayın. Burada siz həm unudulmaz anlar yaşaya, həm də şəhərin gözəlliyindən zövq ala bilərsiniz. Videonu bəyəndisə, like etməyi və kanalımıza abunə olmağı unutmayın. Sizin üçün başqa hansı məkanlar haqqında danışmağımızı istəyirsinizsə, rəylərdə bizimlə fikir bildirə bilərsiniz. Sağ olun, özünüzə yaxşı baxın. Allah'a əmanət olun. Однажды он сказал: твой полет всего лишь сон, и ты летать не стал. Стал таким, как он, и по земле ходить научился, как ребенок ты, но все не мог забыть.
сделай сам, заряжай, выше заряжай, выше облаков паруса, выше неба паруса. Свой полет по жизни люди сделай сам, там, где потеряли, мы находим сон. Просто как отпускай, обнимая снова крыльями ветра. Если гасит не надо пугать, просто потому что надо отпускай. Чтобы все начать сначала. Двигаться по жизни надо, что в кайф, так, чтобы было им наполнено лайф, да, чтобы было круче, так, да, чтобы было где-то твой. Тем больше пройду в каждом из знакомых. Выше неба паруса, свой полет по жизни легким сделай сам. Там, где потеряли, мы находим план. Просто так отпускай. Облетая снова крыльями ветра. Если бросить дома, не накатуга. Просто потому что надо катить. Дай отпускай, чтобы все начать сначала.